Salam dostlar, bu günləri istəyirəm öz maşınımın xəstələri barəsində danışım. Təmir vlogu çoxdan çəkmirdim. Bu günlərdə hal-hazırda təmirə hazırlaşıram, gedim, ustanın yanına gedəcəm. Aşağıda turbalardan antifriz axıdır, onu düzəltdirəcəm. Ondan əlavə sizə göstərmək istəyirəm nələri düzəltdirmişdim. Deməli, yaxınlarda məndə starterdə problem yaranmışdı. Ustaların hamısı dedi starterin özünü dəyiş. Mən dedim bir dəfə yoxlayım, görüm alınırmı. Starterin kömürünü dəyişdim. Starterin kömürünə nə qədər xərcim çıxdı, biraz o barədə danışmaq istəyirəm. O barədə informasiya verim. Hardasa 80 manat sökülməyinə getdi. 20 manat kömür, 10 manat da kömürün dəyişilməyə, 30 manat elə, təzə yeni yığılmaq falan hamısı bir yerdə 120 manata başa gəldi. Ancaq sökülməsi çox çətin proses idi starterin. Starter deməli bu hissədə yerləşir, hardasa sağ tərəfdə. Deməli buradan sökülür dinamo, motorun paduşkası, motoru biraz qaldırırlar yuxarı. Oradan aşağıdan starter sökürdülər. O biraz uzun proses idi, çətin oldu. Sökülməsi ümumilikdə 120 azə ilə başa gəldi. Ondan əlavə 8 sveçə dəyişdim. Sveçanın biri 20 manatdan getdi. Bu maşına NJK-nın sveçaları idi. Biri 20 manatdan şamlara getdi. Hardasa 200 manat ona xərcim çıxdı. Başqa da deməli kardan düzəlməlidir. Gələn ay kardanı inşallah yığdıracam. Gedəndə səs eləyir, tak-tuk səslər eləyir. Sonra deməli gidravlikadan yağ axıdır. Onu düzəltdirməliyəm. Ona da hardasa 400 manat fikrim var ki, pul gedəcək. Çünki Rulavoydan gəlir yağ. Rulavoyda dedilər zbor dəyişir, Sonik dəyişmir. Maşında düzdürmüşəm. Belə bir dənə çəkim sizin üçün. Belə indi bu günlük gedim görüm altından o gedən turbanı düzəltdirə bilirəmmi? Antifriz axıdan yerini. Sonrasına da sonra baxarıq. Motorda deməli prokladka dəyişməlidir. Üst krışkanın prokladkası. Onu da bu yaxınlarda dəyişəcəm. Sizə məlumat verərəm nə qədər xərcim çıxdı ona da. Ümumilikdə hardasa deməli 2 ildir də bu maşın məndədir. 2 ildə bunun təmirinə xərclədiyim pul oturub hesaplamışam 1500 AZN edib. Ondan əlavə xərclər deməli sığorta bu illər 240 manata etdim. Çox baha alındı. Keçən bundan ucuz eləmişdim amma 190 manata sığortalamışdım keçən il. Ancaq bu il nədənsə 240 tutdu sığorta. Deyəsən qiymətləri qalxıb. Ondan əlavə olaraq deməli başqa nə işlər görmüşdük bu maşında? Hə, yağ dəyişimi etdim yaxınlarda. Meguin ilə dəyişdim yağı. 9 litr yağ gedir. Ona da hardasa nə qədər xərcim çıxdı deməli 250 manat. Həm yağı dəyişdim, 9 litr meguin tökdüm, plus 2 dənə hava filtri dəyişdim. Hava filtrləri burada yerləşir. 2 dənə onu dəyişdim. 250 manat da o tutdu. İndi bu günlərdə gedək görək həmin o antifriz axıdan yeri düzəldə bilsək. Görək onun xərci nə qədər tutur. Hə, bundan əlavə olaraq deməli bir dəfə radiatoru açdırdım, yuduzdurdum. Hardasa 60-50 manata yaxın ona xərcim çıxdı. Pompa dəyişdim, 110 manata pompa aldım. Hələlik demək olar ki, bu qədər. Bir dəfə də nəyini dəyişdirmişdim. Yadımda qalmayıbdı. Amma səhv eləmirəmsə bir dəfə nəydə mən dəyişdirdim? Nəysə yadımda qalmayıb. Hələlik bu qədər. İndi bugün yenə çəkilişlər olacaq artıq ustanın yanından. Orada da çalışacağam maşının barəsində sizə məlumatlar verim. Görək bugünkü təmirimiz neçə manata bizə başa gələcək. Ondan əlavə olaraq deməli məndə sidenya isidici işləmir, onu düzəltdirəcəm. Sonra burada aynaları açıb bağlayan knopkalar yaxşı işləmir, onlar düzəlməlidir.
Orada da bir knopka var. Gələn ay inşallah bir dənə bu joystickdən sifariş etmişəm, o multimediyanı idarə eləmək üçün. Başqa yəqin ki ola bilər sidenyaya çuxol falan tikdirdim. Motor yığdırmaq fikrim hələ ki yoxdur. Salam dostlar, bir daha gəlib çıxmışıq Zaur ustanın yerinə. Gəncədə Audi maşınlara demək olar ki Zaur usta baxır. Audilərin təmirindən ən çox Zaur məşğul olur. Burada gördüyünüz kimi belə bir A4 var. Audi. Burada nə işlər görür bilmirəm. Ustanın özü hələ gəlib çıxmıyor. A4'lər də yaxşı maşındır. Ustanın özündə də var. Bunların 2 versiyası var. Eləsi var ön çəkir, eləsi var quattro'dur, 4'ü də çəkir. 2 turbo mühərriklə çoxsu tərziz olunubdur. Amma elələri var 1.8'də olur. Burada gördüğünüz kimi Volkswagen'lər var. Sökük. Geldi, ustamız geldi, ustamız geldi. Bilen var, çəkmədən olur. Bilen var, bilmeyen var. Hə, kapatasın. Yox, açma. Qayanı orada durba var, onu götürürəm. Niyə? Zar bunda nə iş görsə? Bunlar tərkib eləmirdi maşın, fırmanda açıqda xarab idi. Buna toxu yığmışdı. Qabaq çəkir yoxsa quattro'dur? Yox, mənki kimi variatör. Variatordur bu. Da. Deqandıra gələcək. Telefonun da. Hyundai 2000 də. Burada Hyundai nə gəlir? Kimindir? Ya o abi dedim, Hansı? bundan sportalarda gələk. Əs çəkilişlərimiz davam edəcək. Mənim maşınıma hələ ki 3 rək gəlib çatmayıb. Bunun nəsə turbasını aparır svarkalatmağa indi usta. Amma alı başında girişibsə, nə şey? Hey, İsfail. Yol gəl olarsa, nə söz verirsin? Bana. Asarı. Zaur yenə mənim maşınımı minir. Bəli. Çapır talayır. Nə var, sən benim. O özü ırgılovka eləyir o zaman. Ha, bir tane var. Gözür ama. Nasıl? Ay. Nətər daha açardı, kredi verirsin bile. Sən kreliyibsən. Əlinə yatır. Maşın. Deməli, dostlar, dünən ustada xeyli vaxt keçirdik. Amma maşını sökə bilmədik. O antifriz buraxan yerini, o turbanı. Turba haradasa altındadır, buradan göstərməyəcəm. İndi başqa bir şey sizə göstərmək istəyirəm. Mənə deməli belə bir bunu mənə satmışdılar. Gidrovikanın yağına qatmağa ki, kömək eləyəcəkdi ki, gidrovika o yağ buraxdığı yer, rolovoydan gələn yağı dayandırsın. Belə bir qatqı idi. Onu demək istəyirəm ki, yalandan bunu almayın. O qədər də effektiv deyil. Haradasa hamısını tökmüşəm içinə. Bir ay olar. İndi gəlin bir yerdə yoxlayaq görək. Bu nə qədər effektiv olub, olmayıb. Buranı indi açacağım. Yoxlayarıq görək nə qədər yerindədir yağın urovni. Evet, deməli bunu açırıq. Görürük ki azalıbdır. Amma azalma biraz kəsib deyərdim. Amma yox deməzdim. Yenə də azalır. Yenə də yəni effekti olmadı. Bundan nə vaxtsa sizə satmaq istəsələr, özə baha satırlar manual. Gidravlik askı üçün qatılan bir mayədir. Bunun heç bir effekti yoxdur. Bunu almağa dəyməz. 25 manata özdə satmışlar bunu mənə. Bəlkə də baha veriblər mənə, deyə bilmərəm. Bu qədər. Başqa da bu günləri
Prokladkanı dəyişməli idik. Sadəcə ustanın vaxtı olmadı, gedə bilməmişəm bu gün yanına. Demişdi zəng edəcəm, mənə xəbər yoxdur ondan. Ayrı nə işlər görülməlidir? Kardanı göstərdim. Kardan Bakıda var. Gələn ay inşallah onu sifariş edəcəm. Multimedia sistemini də gələn ay inşallah sifariş edəcəm. Sizə göstərəcəm 2008-ci ildə Audinin multimediası necə olubdur. Hansı funksiyaları var idi. Ondan sonra mən sizə onu göstərə biləcəm. Məndə bura işləmir deyə mən idarə edə bilmirəm də bu pnevmanı falan. Yəni heç bir funksiyasını idarə edə bilmirəm. Ona görə bunun özünü sifariş elədim, çünki özü düzəlmədi. Əmələ gəlmədi. Gələn ay inşallah gəlməlidir. Onu da çəkib sizə göstərəcəm. Bu günlük bu qədər. Salam əziz tamaşaçılar. Bugün Q7-nin 4.2 motorun şeyini sökürük. Yəni sökülük. Salam dostlar. Bu günləri nəhayət ki maşının üst krişkasının, prokladkasını dəyişirik. Mühərrikin svekalar çıxıb. Sıxacaqdan tufan anqdalasın. Sveçanı çıxartmaq lazım bundan. Sən videolarına görə yox, bəlkə mənim danışıqlarıma görə sənin videolarına baxalar. Danışırsan ki, düzəmədi. Yağdın ağzına gələr hər dəfə danışırsan. Ona görə baxacaq. Hə, danış. Bunlarda nə qədərdən bir dəyişməlidir şey, bu prokladka? Onlarda hər yer dəyişməlidir parça. 10 mindən bir prokladka dəyişirlər. Bəli, bəli. Sənin usta üzünə tüpürüb. Sən görə bunu alta sala bilirik mi? Sənin yeğenin. Yəs də mənim. Ustamız çox emosional insandır. Emosiyalarımı gizlədə bilmirəm. Hakim ola bilmir emosiyalarına. Sən gizlədə bilirsən? Yox. Evet, bu kadar. Zar köhnə prokladkasında. Üstündədir ha. Hə, deməli bir tərəfini sökdük. Vəziyyət belədir. Combo. Deməli, hər iki tərəfdən sökdük. Yağı hardan vururdu? Buradan, qıraqlardan. Altdan vururdu yağ. İndi üst krışkanın prokladkasını dəyişəcəyik. Sonra deməli, burada da prokladka var imiş. Onlar da bir nə vaxtsa imkan edib dəyişilməlidir. O da əgər kanala abunə olsanız 10.000 abunəyi yıxsam bəlkə YouTube pul verər. Gəlib motoru söktürüb yığdırarıq. Amma belə ümumilikdə o qədər də pis deyil vəziyyət. Sən Allah'ın az bir yetimə biraz. İmkanlı şəxslərdən xahiş edirik, köməkli edirik ki, yetim motorunu yığdırar. Əgər qoyaq yerə motoru nə vaxt imkanın olur onu da yığar. Nə mənası var, orada sürəm də, ağzın gedir də maşında. Orada vardı, o 2.8-in bölünü var onu. Şey, hazır motorum var, 2 motor qoyum hərəli sürüm. 8 FCI vardı orada, tənə. O hazırdır. Hazır motordur, prosto maşın özü vuruq da, yox. Hərəli onda onun motorundan sürüm 2.8. Variasyon karosya da özü. Karokkas da buradadır, motor da buradadır. Ümumilikdə belə. İndi dəyişəcəyik. Yeni prokladkalar
qoyacaq. Prokatkalı Azərbaycanca adını bilirsən. Ha? Nə ola bilər? Motor üçün bez, mühərrik üçün bez. Prokatkanın adını kim Azərbaycanca bilirsə kommentarda yazar, zəhmət olmasa. Dostlar, bugünlük işimizin sonuna gəldik. Hər iki tərəfdən prokatkalar dəyişdik. Usta indi axırıncı ştrixləri görür. Yerinə yerləşdirir hər şeyi. Görək indi effekti necə olacaq. Yəqin ki, bir müddət sürəndən sonra bilərəm. İstəməyəcək. Ustamız da çox qarantiyalı iş görür. Hamınıza məsləhət görürəm. Düzəltdiyi şey işləmir. Yıxdığı motorlar yolda getdiyi yerdə qucağına gəlir. Bugünlük bu qədər. Gələn görüşlərimizdə... Bugünlük bu qədər, sabahları divinə qədər. Gələn görüşlərimizdə nə təmiridir? Kardan təmiri. Gələn təmirimiz kardandan olacaq. Deməli, prokatkanı dəyişməyə nə qədər xərcim çıxdı? 70 manat hardasa prokatkaya pul verdim. Hələlik bu qədər. Usta da əmindir. Birazdan yolar yəqin ki məni. Sağ olun, kanala abunə olmağı unutmayın.